Xoş gördük əziz tələbələr. Bugün sizlərlə DİM-in 18 yanvar tarixində keçirdiyi sınağın ikinci hissəsinin testlərinin izahı ilə davam edirik. Deməli əziz dostlar, ilk videomuzda 76-cı suala qədər gəlmişdik. Burada isə 76-dan son suallara qədər davam edəcəyik. 76-cı sual analogiyalar mövzusuna aid sualdır. Nə edirik? Bax, belə bir ardıcıllıq verib, səhifə, kitab, kağız. Bax, belə suallarda cümlə qurmalıyıq. Kitab səhifələrdən əmələ gəlir. Səhifə də neydən hazırlanır? Kağızdan. Kitabın səhifələri kağızdan hazırlanır. Kitab səhifələrdən ibarətdir. Bunlar da hazırlanır kağızdan. Uyğun olaraq döşəmə parketdən ibarət olur. Parket də ağacdan hazırlanmış olur. Cavabım olur A bəndi. Məsələn, çox adam bu sualı Y bəndi düşünür. Cümlə hərflərdən ibarət deyil, cümlə sözlərdən ibarətdir. Qapı metaldan ibarət deyil, metaldan hazırlanır, belə deyək. Duluqçu gildən ibarət deyil. Duluqçu daha doğrusu səhəngdən ibarət deyil. Ən məntiqli cümlə A bəndidir. Kitab səhifələrdən ibarətdir, parket döşəmədən ibarətdir. Səhifə kağızdan hazırlanır, parket də ağacdan. Cavab olur A bəndi. Növbəti suala baxırıq. Fiqur ədəd əlaqələrinə aid bir sualdır. Əslində tutma olur sualı. Bax, məsələn 24-ü 8-ə bölərsən 3 eləyər, yaxud belə də getmək olar. 24-ü 3-ə bölürsən 8. 12-ni 3-ə bölürsən 4. 12-ni 4-ə bölürsən 3. 16-nı 4-ə bölürsən 4. İndi 16-nı 8-ə böləndə alınacaq 2. Cavabım olur B variantı. Başqa cür də getmək olar. Məsələn, belə də tapanlar var. 3 vur 8 24, 3 vur 4 12. 4 vur 3 12, 4 vur 4 16. İndi 8 nəyə vursam 16 eləyər. Hara gəl fırlatsan cavab olur B bəndi. Növbəti sualımız yenə analoji anaqram mövzusuna aid sualdır. Pəncərə ev, indi hansı variant ödəyər? Cümlə quraq. Evin pəncərəsi olur, yəni belə deyək də, pəncərə evin müəyyən bir hissəsidir. Evdə pəncərə olur, rəfdə də qaşıq olur, o heç. Teatrda da foye olur, həyətdə qapı olur, yolda piyada olur, gəmidə illuminator olur. Məsələ nədir? Evin pəncərəsi elə pəncərə adlanır. Gəminin pəncərəsi illuminator adlanır. İlluminator daha çox gəmilərdə, təyyarələrdə olan oval formalı bir pəncərədir, şüşə pəncərə. O adlanır illuminator. Düzdür, biraz B variantında düşünə bilərsiniz. Çünki evdən misal üçün çölə baxmaq üçün pəncərədən istifadə edirsən, həyətdən də çölə baxmaq üçün qapıdan istifadə edə bilərsən. Düz amma gəmidən də yəni illuminator vardır. Yəni buradakı iki variant qalır. Amma ən məntiqli cavab Y bəndidir. Evin pəncərəsi ya normal pəncərədir. Gəminin də pəncərəsi illuminatordur. Cavab olur Y bəndi. Növbəti sual sadə sual tiplərindən biridir. Bu sualı mən sizin üçün asanlıqla 4-ün 1-ə qaydası ilə izahlayacağam. Bu cür qarışıq sualları üstünə çəkib tamamlamaq falan da olar, variantlarla işləmək də olar. Ehtiyacı yoxdur. Bax, 4-ün 1-ə qaydası. Amma dəqiq olsun deyənə yenə buralara baxacağıq. Bax, fikir verin, bu nə deməkdir 4-ün 1-ə qaydası? Bu 4 dənəsində görürsüz, bax bu xətt var. Amma bir dənə Y-də yoxdur. Deməli bu Y səhvdir. Bir dənə olan həmişə səhv olur. Çünki bax bu xətt var ha. Bax mən bu xəttdə borc almışam burada. Plus qaytarmamışam. Alıb qaytarmamışamsa qaytarmalıyam. Y-də qaytarmayıblar. Y səhvdir. Məsələn, B və C-nin fərqinə bax. Bax, fərqli olan görürsünüz, bax bu xəttdir. Bu xətt bir dənə bu variantda verilib, bir də başqa heç bir variantda verilməyib. Deməli, yenə B səhvdir. Çünki, niyə görə? Bu xətt var, bax, mən bu xəttdə borc almışam, plus qaytarmışam. Alıb qaytarmışamsa da təzədən ehtiyac yoxdur bu xəttdə. Məsələn, A ilə D-ni müqayisə edirəm. Fərqli olan bax, bu xəttdir. Bu xətt görürsünüz, A-da var, B-də var, C-də var, Y-də var, amma burada yoxdur o xətt. Deməli, D bəndi səhvdir. Bir dənə olan həmişə səhv olur. Çünki bax, bu xətt var ha, bu xətt. Mən bu xətti almışam, plus qaytarmamışam. Görürsünüz? Bax, bu xətt hansı xəttdir? Nöqtədən X kimi gəlsin, bax, belə bir xətt. Nöqtədən X kimi gəlsin, bax, belə bir xətti qaytarmamışamsa, deməli, qaytarmalıyam. Bunlar düzdür. A ilə C arasında qalırıq. Fərqli olan bax, bu xəttdir. Bax, bu xətt görürsünüz, bütün variantlarda var, düz xətt. Amma C-də yoxsa, deməli, C səhvdir. Çünki bu xəttdir, bu xəttdir. Bax, mən yenə almışam, amma qaytarmamışam. Deməli, cavab qalır A bəndi. Bu cür sualları rahatlıqla bu üsulla nə edə bilərsiniz? Həll eləyə bilərsiniz. Növbəti suala baxırıq. Sudokudur. 1-dən 6 yazan rəqəmlər yazılmalıdır. Çox sadə sualdır əslində. Bax,
Deyir, sualın yerinə hansı rəqəmlər yazılmalıdır? Sudoku da bilirik ki, əsas məsələ nədir? Sətir, sütun və bir də bloklarda təkrarlanmalar olmamalıdır. Bax, bu blokda fikir verirsiniz 4 yoxdur. Burada 4 varsa, mən bu blokda bunlara 4 deyə bilmərəm. Həmçinin görürsünüz, bax, burada 4 varsa, bu sətirdə də bura 4 deyə bilmərəm də. Mən bəs blokun özündə 4-ü hara yazmalıyam? Ancaq sualın yerinə. Yəni, qaydasını bilənlər rahatlıqla tapa bilir. Bilməsən, təbii ki, bunu biraz görmək vərdiş tələb edir. Yəni, blokda axı 4 yazılmalıdır. Bunlara yazıla bilməz. Çünki təkrar olacaq sütun üzrə. Bunlara da yazılmaz. Çünki sətir üzrə təkrar olacaq. Sualın cavabı olur 4. Növbəti sual yenə analogiyalara aid sualdır. Qızıl metalın bir növüdür. Qızıl metalın bir növüdür. İndi bizə balıq növü lazımdır. Bax, delfin məməlidir. Balina məməlidir. Pingvin quşdur. Meduza bilirsiniz nədir? Bax, belə bir heyvandır. Belə ahtapoda oxşayır, amma o deyildi. Yəni, öz-özünə heç vaxt ölümsüz canlılardan biridir. Meduza budur. Cavab olur D bəndi siyənək. Siyənək balıq növüdür. Siyənək balıq. Bəlkə yəqin eşitmisiniz. Qızıl metalın bir növüdür. Siyənək balığın bir növüdür. Növbəti suala baxırıq. Qatlanmış kağızın kəsilməsidir. Çox asan bir sualdır. Və bu vərəq əvvəl yuxarıdan aşağı qatlanıb, alınan bu vərəq isə sağdan sola qatlanır. Birinci mən bu vərəqi sağa açmalıyam. Sonra yuxarı. Və fikir versəz, bax mənim bu oxum gəlib düşəcək bura, bax belə. Bunun əksi kimi. Bu gəlib düşəcək bura. Aha. Bu biraz böyükdür. Bax gəlin simmetrik oxlarla çəkək. Bax bu oxum belə deyil, olmalıdır belə. Bu belə deyil, olmalıdır belə. Üzr istəyirəm, belə. Aha. Təxminən. Bu figurum da gəlib düşməlidir bura. Güzgü əksinə. İndi bunu yuxarı açanda burada belə bir hissə yaranır. Bu oxun əksi bura, bu oxun da əksi bura. Bunun isə özü olacaq bax belə bir şey. Bu da olur bizdə hansı variant? Baxıram ki, variant bizdə olur. Deməli, hansı variant alınmış olur? Diqqətli olaq. Ortada x kimi olan. Yəni bu deyil. Aha, xətlər bu da deyil, bu da deyil. Bununla bunun fərqi, bax bunlar olmalıdır ayaqlarında. Cavab qalır Y bəndi. Üzr istəyirəm, C bəndi. Bax bu xəttlərə görə. Yəni çəkirsən orijinal hissəmiz bu olur elə. Həqiqətən baxsan orijinal hissə zaten səndə buradır. Burada hər şey tutur üst-üstə. Sağ tərəf açanda simmetriyadır, yuxarıda açanda simmetriyadır. Növbəti suala baxırıq. Çox sadə bir sualdır əslində. Bax, bu fiqurlar necə yerləşdirilibsə, bu fiqurlar da o ardıcıllığına yerləşdirilməlidir. Bax, məsələn, bax, birinci fiqur görürsünüz, ulduz gəlib olub bax, bu tərəfdə. İndi bizdə birinci fiqur dairəsi, bax, burada dairə olmalıdır. Düzdür, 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 bu səhvdir. D-ni çıxdı. Misal üçün, bax, bu altı bucaqlı 90 dərəcə sağa dönüb gəlib birinci yerə. İndi bax, bu fiqur 90 dərəcə sağa dönüb, düzdürmü? Sağa dönəndə birinci yerdə olmalıdır. B səhvdir. C də səhv. Çünki bu fiqur olmalıdır birinci yerdə. Görürsünüz, bax bu fiqur gəlib bura. İndi bu fiqur da bura gəlməlidir. Ya A, ya Y-dir. Fərqli olan bax aşağıdakı fiqurdur. Görürsünüz, qalanlara eynidir. Ümumiyyətlə mənim aşağıdakı figurum necə alınıb? Bax, bu figurum 45 dərəcə sola dönüb alınıb bu. İndi mənim bu figurum 45 dərəcə sola dönəndə alınacaq A bəndi. Növbəti suala baxırıq. Deyir, rəngli kağızlardan sarı, qırmızı, göy, yaşıl. Yəni 4 fərqli rəngli kağız verib. Kəsilərək düzəldilmiş 4 fərqli fiqur. Dairə, üçbucaq, rom və kvadrat soldan sağa doğru nömrələnmiş 4 sıraya aşağıdakı şərtlər daxilində düzüblər. Soldan sağa doğru nömrələnib 4 dənə. Bax yazıram. 1, 2, 3, 4. İndi. Qırmızı rəngli kağız yaşıl və göy rəngli kağızın arasına yerləşdirilib. Demək, qırmızı rəng yaşılla göyün arasındadır. Bunu belə yazıram. Qırmızı yaşılla göyün arasındadır. Ya belə olmalıdır, yaşıl və göyün arasında. Ya da ki, belə də ola bilər. Qırmızı göylə yaşılın arasında da ola bilər. Deməli, qırmızı rəngli kağız yaşılla göyün arasında olubsa, ya belə ola bilər, ya da bu ehtimalda. İki versiyamız var. Romb sarı rəngli kağızdan düzəlmiş fiqurdan sağda yerləşir. Romb sarıdan sağdadır. Bunu belə yazıram. Sarı rəngli fiqurdur. Ondan dərhal sonra rombdur. Romb sarı rəngli kağızdan düzəlmiş fiqurdan sağda yerləşir. Həqiqətən romb sarıdan sağda qaldı. Ondan sonra dairə, üçbucaq və rombdan sağ tərəfdə yerləşdirilib.
Dairə, üçbucaq və romdan sağda. Mən prosta ki bilmirəm də dairə ilə üçbucağın öz mövqelərini. Bunu belə yazıram. Bu olsun dairə, bu olsun üçbucaq. Deyir ki, dairə, üçbucaq və romdan, daha doğrusu üzr istəyirəm. Hə, bax bu dairə olsun. Dairə, üçbucaqla romdan sağdadır. Bu olsun üçbucaq, bu da olsun bizdə rom. Görürsüz? Dairə həqiqətən üçbucaq və romdan sağda qaldı. Tamam. Göy və sarı rəngli fiqurlar yanaşı deyil. Deməli, göylə sarı yanbayan deyil. Mən bilirəm ki, bunlar belə olmalıdır ya da belə olmalıdır. Göylə sarı deyilsə, bax bir dənə yerdə sarı rəng qalıb. Sarını bura yaza bilmərəm axı. Göy və sarı rəngli fiqurlar yanaşı deyil. Onda sarı burada deyilsə, onda ya buradır, bu ehtimal. İndi sarını bu dəfə bura yaza bilmərəm, burada ola bilər. İndi mən axı bilirəm sonrakı ya, sarıdan sonra paxlava gəlməlidir. Düzdür? Rom. Sarıdan sonra rom gəlməlisə, buradakı sarıdan sonra heç nə qalmadı. Çünki 4 fiqurun 4-ünü tapmısan. Yəni, bu ehtimalın səhvdir, bax sən bununla götürməlisən. İndi sarıdan sonra romdursa, onda yaşlı rəngli fiqur olacaq rom. Sonra, üçbucaq ya 2 ya da 3-cü sıradadır. Artıq 2-ci sırada zanit olduğuna görə üçbucaq olur burada. İndi nə deyirdi? Dairə bunlardan sonradır da. Üçbucaqla romdan sonradır. Deməli, dairəmiz olur burada. Burada olur kvadratımız. Hansı doğrudur? Dairə qırmızı rəngdədir. Yox. Yaşıl fiqurdan dərhal sonra göy rəng gəlir. Yox. Qırmızı rəngli fiqur 2-ci sıradadır. Yox. Üçbucaq göy rəngdədir. Bəli. Üçbucaq göy rəngdədir. Sarı kağızdan düzəlmiş fiqur kvadratdır. Bir dəqiqə. Üzr istəyirəm. Yox, üçbucaq göy rəngdədir deyil axı. Üçbucaq qırmızı rəngdədir. Göy rəngdə dairədir. Sarı kağızdan düzəlmiş fiqur kvadratdır. Bəli, görürsüz? Sarı kağızdan düzəlmiş fiqur kvadrat. Cavab olur A bəndi. Növbəti sualımız situasiya sualıdır. Deyir, bax bu sualı həll eləyib, cədvəli falan qurub, buna aid 3 dənə sual verəcək, o 3 sualı həll eləməlisən. Nə edirsən? Bax, birinci baxaq cədvəlimizi quraq. Deyir, 5 nəfər ata adı verib. Bu 5 ata 5 oğulun hərbi and içmə mərasimlərini müşahidə etmək üçün evlərindən eyni gündə çıxıblar, amma 5 fərqli saatda. 5 fərqli avtomobillə 5 fərqli şəhərə gedirlər. Tapmalıyam ki, kim hansı oğlun yanına gedir falan, hansı şəhərdə, hansı maşın və s. Əsas məsələ nə yazıb başlamalıyıq? Və mətnlərdə yadda saxlayın. Əgər sıra söhbəti varsa sıranı yazırsan. Yəni rəqəmlər varsa rəqəmləri yazırsan. Bu nə deməkdir? Bax əsas bu rəqəmləri yazıram. 13, 14, 16. Deməli 13, 14, 16, 17 və 20. İndi bunu yazdıq. Sonra nə edirik? Deməli, baxıram ki, məlumdur ki, aha. Bu arada bu sxemi quraq. Əsas saatları yazdın, qalanını necə istəyirsən yaz. Məsələn, mən nə edirəm? Ataları yuxarı yazıram, oğulları aşağı yazıram ki, o atanın adı ilə oğlun adı qarışmasın da bir-birinə. Bura olsun ataların cərgəsi. Burada olsun oğulların cərgəsi ki, atalar daha böyükdür. Qaldı maşından şəhər. Bunu da necə yazıram? Misal üçün, bura yazıram şəhərlər, hansı şəhərə gedirlər? Bura yazıram hansı maşınla gedirlər. Vəsə. Getdik. Məlumdur ki, atalardan ikisinin adı ilə oğlun adı eyni hərflə başlayır. Bunu oxuyursan, baxırsan ataların, oğulların adlarına. Biri 100% Elmanla Eltacdır. Deməli, Elman 100% Eltacın atasıdır. O birisi hansıdır eyni hərflə başlayan? O birisi isə bax, Sənanın atası ya Sabirdir, ya Səlimdir. İkisindən biridir. Dəqiq bilmirəm, bunu tapacam. BMW-də Füzuliyə gedən Gəncəyə gedəndən 1 saat sonra evdən çıxıb. 1 saat sonrası ya 13-14-dür, ya da 16-17-dir. Başqa cür ola bilməz. Bu da qalsın, çünki hələ mən dəqiq rəqəm verməyib mənə. Nissanda gedən Mehdi Zarun atası deyil. Bu da qalsın, çünki mən saatları yazmışam. İndi nə deyir? Saat 17:00-da evdən çıxan Honda-da Şəki Ramizin yanına gedir. Mən 17:00-da evdən çıxan Honda da gedir. 17:00-ın maşını oldu Honda. Buraya yazıram Honda. Honda-da Şəkiyə gedən şəhər oldu burada Şəki. Şəkiyə gedən Ramizin yanına gedir. Oğul da deməli Ramizdir. Bir dənə bilmirsən ki, hansı kimdir bu evdən çıxan. Yəni atanın adını bilmirsən. Sabir saat 14-də evdən çıxıb. Saat 14-də yazıram Sabir. Deyir ki, Bərdədə xidmət keçən Sənan atası digər atalarının ikisindən tez, ikisindən gec yola çıxıb. Deməli Sənan atası
Ataların ikisindən tez, ikisindən gec yola çıxıbsa, deməli avtomatik 16:00 oldu. Bax, ikisindən tez, ikisindən gec. Və 16:00-da kimdir? Sənandır və Bərdədə xidmət keçən. Deməli 16:00-da oğlun adı oldu Sənan və hansı Sənan? Bərdədə xidmət eləyən. Bu mən artıq Sənanın atasını tapa bilirəm kimdir. Necə tapıram? Sənanın atası demişdik ki, ya Sabirdir, ya Səlimdir. Ucu Sabir olmaz axı, tapılıb da ayrı-ayrı saatlarda da. Onda Sənanın atası avtomatik olacaq Səlim. Sonra Fordda gedən saat 20:00-da evdən çıxıb. Saat 20:00-nun maşını olur Ford. Bunu da tapdıq. Sonra nə edirəm? Dedi ki, BMW-də Füzuliyə gedən, Gəncəyə gedəndən 1 saat sonra evdən çıxıb. Deməli Füzuli Gəncəyə gedəndən 1 saat sonra, Füzuli daha sonra evdən çıxıb. Dedi ki, ya 13:14 ya da 16:17 olmalıydı. 16:17 artıq zanitdir, Bərdələ Şəkidir. Bizə Füzuli ilə Gəncə lazımdır. Deməli, Füzuli Gəncədən 1 saat sonra. Deməli, bura Gəncədir onda. Burada olur Füzuli. Bunu yazdıq. Deməli, həqiqətən Füzuliyə gedən, hansı Füzuli? Bax, deyir axı, BMW-də Füzuliyə gedən. Deməli, Füzuliyə gedən maşını BMW-dir. BMW-də Füzuliyə gedən, Gəncəyə gedəndən 1 saat sonra. İndi baxıram mən nəyə? Nissanda gedən Mehdi Zaurun atası deyil. Amma Mehdi ya buradır, ya buradır, ya buradır. Mehdi bura olmaz, çünki Nissanda gedir baxın Mehdi. Mehdi bura olmaz, bura çünki maşını Forddur. Burada olmaz, çünki bura Honda'dır. Onda Mehdiyə avtomatik bura qalır. Bura olur Mehdi. Hansı Mehdi? Deyir ki, Nissanda gedən Mehdi. Deməli, Mehdidə maşın Nissandır. Zaurun atası deyilsə, bura Zaur ola bilməz. Bura Zaur yazıb, nə edirəm? Xətt çəkirəm ki, Zaur deyil. Ondan sonra. Bilirəm ki, Elmanla Eltac ata-baladır da. Onları hara yaza bilərəm? Atalardan Elman ya buradır, ya buradır. Bura olmaz. Çünki Elmanın oğlu Eltac olmalı. Buradakının oğlu Ramizdir. Deməli, avtomatik Elmanla Eltac düşür 20:00-a. Bura Elmandır. Burada Eltacdır. Eltac. İndi baxıram ki, oğullardan Zaur bura olmazsa, bura avtomatik olur Zaur. Uşaqlardan kim çatışmır? Kamal. Və bura qalır avtomatik olaraq Kamal. Və atalardan kim çatışmır? Arif. Görürsünüz, atalardan Arif yoxdur. Və maşınlardan bir dənə qalıb Opel. Sənayan Opel ilə gəliblər yəni. Və maşınlar, şəhərlərdən də çatışmır bir dənə Kuba. Yəni yazılan bura Kuba. Şu. 3 balınız hazırdır. Bax, sxemi doldurdun. Əslində çətin deyil, düz bez vaxt apara bilir. Amma diqqətli olsan tutmaq olar bu sualı. İndi keçirik suallara. İlk sualımız budur ki, deyir Arif kimin atasıdır? Arif Ramizin atasıdır. Görürsüz? Cavab olur burada Ramizin. D bəndi. Növbəti sual. Saat 16:00-da evdən çıxan ata oğlunun yanına hansı maşınla gəlib? Saat 16-da evdən çıxan ata Səlimdir. Oğlunun yanına hansı maşınla gəlib? Opellə. Cavab olur Opel. 87-ci sualda isə nədir məsələ? 87-ci sualda da bizə deyir ki, deməli, düzgün variantı seçin. Seçək. Aha. Bir dəqiqə. Tamam. Elman Şəkiyə getmişdir. Elman yox, Qubaya gedib. Füzulidə xidmət keçən Kamaldır. Füzulidə yox, Zaurdur. Mehdi saat 17-də evdən çıxıb. Yox, 13-də. Zaurun yanına BMW-də gəliblər. Zaurun yanına, bəli, BMW-də gəliblər. Cavab D bəndidir. Sabir Opel ilə yola çıxıb. Yox, BMW ilə. Cavab olur D bəndi. Zaurun yanına BMW ilə gəliblər. Həqiqətən baxıram, bəli. Cavab olur D bəndi. Çətin sual deyil. Düz vaxt aparır, amma 3 bal verir də, nə olsun, yazmalısan. Növbəti suala baxırıq. Yenə situasiya sualıdır. Şərtdə nə deyir? Eyni hərflərin eyni ədədlərə uyğun olduğunu bilərək. Yəni A burada 5-dirsə, nə bilim burada məsələn A burada da 5-dir. T 3-dürsə burada da 3-dür. Nə bilim F 2-dirsə məsəl üçün burada da 2-dir və s. Eyni ədədlər eyni hərflərin eyni ədədlərə uyğun olduğunu bilərək cədvəldəki məlumat tapşırığı yerinə yetirir. Məsələ nədir burada? Bax, belə deyək də, burada problem nədir bu sualda? Eyni hərflər eyni ədədlərə uyğundur. Amma demir ki, müxtəlif hərflər müxtəlif ədədlərə uyğundur. Demədiyinə görə nə edirsən? Yəni burada ola bilər ki, A da 5 olsun, H da 5 olsun, X da 5 olsun, yaxud ola bilər U da 2 olsun, Y da 2 olsun, B də 2 olsun. Onunla bağlı bizə dəqiq bir məlumat vermədiyinə görə, yəni olsaydı belə yazardı. Eyni hərflər eyni, fərqli hərflər isə fərqli rəqəmləri ifadə eləyir. O şərti demədiyinə görə məsələn A ilə B ikisi də 5 ola bilər.
Baxıram indi nəyə? Biz nə edirik? Bax, bizə şərtdə verir ki, bir rəqəmli natural ədədlər. Bir rəqəmli natural ədədlər 1-dən 9-a qədərdir. 0 natural ədəd deyil. Bunlar 1-dən 9-a can ədədlərdir. Zaten sən baxırsan ki, burada 9 ədəd varsa, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 10, 14 dənə ədəd var burada. 14 dənə hərf nətər 9 dənə ədəd olsun və təkrarlanmalar 100% olacaq. İndi mən nə edirəm? Bax, belə bir cədvəl qururam uşaqlar. ABC, bunları ayrı-ayrı yazıram. Sonra belə bir cədvəl alacağam. Gəlin cədvəlimizi quraq. Deməli, cədvəlimizi qurduq. Bax, bir-bir şərtlərlə yazacağam, şərtlərə əsasən. Hardan başlayırıq? Bizə deyir ki, bax, cüt ədədlər. Bax, bu ədədlər cüt ədədlər. Mən buradan, bax, hansı yazıram, cüt ədədlər verməyib. Bura yazıram, bax, cüt. Və bunlar cüt ədədlərdir. Cüt ədədlər hansılardır? Yəni, 1-dən 9-a arasında cüt ədədlər, yəni 2, 4, 6, 8, yazıram. Yəni, cüt ədədlər hansılardır? 2, 4, 6 və 8. Belə yazıram da promoy. 2, 4, 6, 8. Burada qeyd edirəm ki, cüt yəni. Cüt. Bunu ayırıram cədvələ. Aha. Bunlar cüt ədədlərdir. Hansılardır? Z, P, Z, U. Və P-yə bir dənə plus atıram. P, Z, U, F, U, F, P, D, E. P, P, E. Və bunlar nədir bizdə? Cüt ədədlər. Demək, qalanlar tək ədəddir. 2 misli 2 rəqəmli olan ədədlər. Bax, 2 misli 2 rəqəmli olanlar nədir? Yəni, misal üçün, bunların 2 misli 2 rəqəmli ədədlərdir. Yəni, bunları 2-yə vuranda 2 rəqəmli ədədlər eləyir. Hansı ədədlər olacaq bunlar? 2 misli 2 rəqəmli, yəni bu ədədlərdə, misal 5-dən böyük ədədlər. 3, 6 dənə ədəd verildi burada. Bax, 5-dən böyük ədədlər, yəni. 5-i misal 2-yə vuranda 2 rəqəmli olur. Yəni, söhbət bu ədədlərdən gedir. 5, 6, 7, 8, 7, 8 və 9. Bunlar, yəni həqiqətən 2-yə vuranda nə olur? Bunlar böyük olur. İndi ədədləri qeyd eləyək. S, Z, A, R, U, B. Bax, S, R, Z, A, U və B. Bunlar həqiqətən 5, 6, 7, 8, 9-dur. S, Z, A, R, U, B. Bunları da qeyd elədik. Bundan sonra yarısı tək ədəd olanlar. Yarısı tək ədəd olanlar nədir? Yəni 2-yə böləndə tək ədəd eləsin. Hansı ədədi 2-yə böləndə tək ədədləri eləyir? 1-dən 9-a. Bax, nağd 2-nin özünü 4 yarısı, yəni cüt ədədlər olmalıdır ki, 2-yə bölsən tək alınsın. 2-nin özü 4 olmaz. 4-ü yarıya böləndə, 2-yə böləndə 2 eləyir. Bir də 6-nın özü. Yəni bunlar 2 ilə 6-dır. Ki, yəni bunların yarısı tək ədəd eləyir. Başqa ədəd yoxdur. Yoxlaya da bilərsiniz. Yəni 2 ilə 6 Z, F, X-dır. Yazıram. X, F, X, F, bir də Z. Bunlar nədir? Bunlar 2 ilə 6-dır. Ya 2-dir, ya 6-dırlar. İndi deyərsən ki, axı necə ola bilər? 3 ədəd 2 dənə rəqəm olsun, deyək təkrarlana bilər. Bunu yazdıq. Bundan sonra hər hansısa bir rəqəmli natural ədəddən 40% böyük və ya 40% kiçik olanlar. Ədədin 40%-i nədir? 40-a vurub 100-ə bölürsən, yəni 40% eləyir. O da 20-yə ixtisar gedəndə qalır 5-də 2. Bax, bu ədədin 5-də 2-si söhbətindən gedirsə, yəni bu 5-dir. Deyir, hər hansısa bir ədəddən 40% böyük və ya 40% kiçik olanlar. Hələ 5-də 2 isə məxrəc 5-dir, yəni söhbət 5 ədədindən gedir. 5 ədədindən 5-də 2 qədər böyük olan 5-in 5-də 2-si nədir? 2 eləyir. Yəni 5-dən 2 vahid böyük və 2 vahid kiçik ədədləri yazırsan. 5-dən 2 vahid böyük 7-dir, 2 vahid kiçik 3-dür. Yəni bu T, A, R var ha, bax bunu da xəttini çəkim. T, A, R, T, A, bir də R. Bunlar nədir? Ya 3-dür, ya 7-dir. Bax bunu bir dənə də deyəcəm. 3-dən 7-dən biridir. 3 və 7. Bax, hər hansısa bir rəqəmli natural ədəddən 40% böyük və ya 40% kiçik olan. Elə bir ədəd seçməlisən ki, 40%-i kəsr ədəd alınmasın. Yəni 40% nədir? 5-də 2-sini tapmaqdır, düzdürmü? 5-in 5-də 2-si olardı ancaq. Başqa ədəd qoysan alınır. Çünki 5-də 2 nədir? Məxrəc 5 isə sürətlə, yəni 5-ə bölünən ədəd bir dənə 5-in özüdür. 5-dən
5-də 2 qədər böyük və 5-də 2 qədər kiçik. 5-in 5-də 2-si 2 eləyir. Yəni 5-dən 2 vahid böyük və 2 vahid kiçik olan ədədləri yazırsan. 3-dən 7-ni. Bir də qaldı eyni sualın bu versiyasıdır ki, hər hansısa bir rəqəmin natural ədəddən 25% böyük və ya 25% kiçik olanlar. 25% nədir? 4-də 1, düzdürmü? 4-də 1 isə həmin ədəd 4-dən 8-in 4-də 1-ini tapa bilərsən də sən maksimum, düzdürmü? Yəni t-zısını da bu plusdan qoyaq hələ ki, s, t və bir də z. Bunu yazdıq. Bax indi 4-dən 4-ün 25%, yəni 4-də 1 eləyir 1. Bunun 25% 1 eləyir, bunun 25% 2 eləyir. İndi 4-dən 1 vahid böyük və 1 vahid kiçik olan ədədlər hansılardır? 3-dən 5 yazıram. 3 və 5. İndi 8-dən 2 vahid kiçik və 2 vahid böyük olan ədədlər. 8-dən 2 vahid böyük olan ədədlər 10-dur. Onu götürməyəcəm. 2 vahid kiçik olan isə 6-dır. Yəni bu ədədlər 3, 5, 6 ədədlərdən biridir. Yəni bunu yəqin ki, bildiniz nə demək istəyirəm burada. Bu sualın onsuz da ilk dəfə deyil görürük. Əvvəlki illərdə də buna oxşar sual düşüb 2 dəfə. Bunun cədvəli qurdun. Düzdür, bu biraz vaxt tapar, amma rahat bundan sonra tapa bilirsən. İndi gəlin biz cədvəlimizi böyüdək. Deməli, indi baxıram bunlara. Bax, bir-bir ortaqlarından taparam. Məsələn, baxın. Bax, bunlar bilirəm ki, bu 3-dən üstəgəl qoyduğum biri 3, biri 7-lərdən biridir. Bu isə 3, 5, 6-dır. Bax, ortaqlar nədir burada, görürsünüz? Bu üstəgəl həm buradadır, həm burada. Həm buna, həm bu. İkisində də ortaq olan nə var? 3-dür də. Yəni, bu t hərfi 3 imiş. T-ni tapdıq 3. Düzdür, bax, həm bura plus atıblar, həm də bura. Məsələn, bax, bu 2, 6 ilə 3, 5, 6-ya ortaq plus nədir? 6 rəqəmi. Deməli, z 6-dır. Y-yə heç bir şey qoymayıblar, qalsın. U-ya. Bax, burada 2, 4, 6, 8-dir. Burada 5, 6, 7, 8. İndi bura 6 ilə 8 var. Hansını bilmirəm. Bax, biri 6 ilə 8 ortaqdır axı burada. 6 ilə 8. 6 olmayacaq. Çünki 6 olsaydı, baxın, bura plus atlardı. Bax, bura plus atlardı. Atılmayıb, baxı, görürsünüz. Deməli, 6 ilə 8-dən bura plus atılmayıbsa, 6 deyil. Deməli, bura avtomatik 8-dir. Bundan sonra, məsələn, baxıram ki, 5, 6, 7, 8, 9 və 3, 7. Ortaq rəqəm hansıdır bunlarda? Bu ikisində ortaq rəqəm 7-dir də, plus atıblar deyənə. 7-dir. H 2, 4, 6, 8-dən biridir. Ya da ki 2, 6-dır. İndi ortaq rəqəm elə 2 ilə 6-dır və 6-ya burada plus atmadıqlarına görə, düzdürmü? Deməli, ancaq 2-dir. 2, 6-dan yox, üzr istəyirəm. Bax, P-yə baxırıq da bu arada. Bax, yenidən deyirəm bu hissəni. Bax, P 2, 4, 6, 8-dən biridir. 6, 8 deyil. Çünki bura plus qoymayıblar. Düzdürmü? Sağa, hər dəfə sağa baxacağıq. Bax, 2, 4, 6, 8-dən biridir və 6 ilə 8 deyil. Çünki bu sağda yoxdur. 6, 8 deyilsə ya 2 ya 4-dür. Bu 2 var axı burada, görürsünüz. 2-yə bura plus atmadıqlarına görə 2 də deyil, avtomatik bu qiyməti 4 olur. H 2, 4, 6, 8 və 2, 6-dan biridir. Yəni 2 ilə 6-dan biridir. Bura 6-ya plus qoymadıqlarına görə H-ya deməli ancaq 2-dir. X-a baxıram. Yenə 2 ilə 6-dan biridir. Zaten F ilə X ikisi də eyni anlayışlarda, görürsünüz. Elə bu da 2 olacaq. H-da heç bir şey yoxdur. Bax, H baxın. 5, 6, 7, 8, 9 deyilsə, ya 1, ya 2, ya 3, ya 4-dür. 2 ilə 4 deyil H, düzdürmü? 2 ilə 4 deyilsə, ya 1, ya 3-dür. 3 də deyil, axı bura görürsünüz, reaksiya verməyiblər. Deməli, H ancaq 1-dir. Y, bax, bir dənə üstəgəl, Y ilə görürsünüz, P eyni xüsusiyyətdir də. P-ni 4 tapmışıqsa, Y də 4-dür onda, eyni xasiyyətlərə görə. D də həmçinin 4-dür, eyni şeyə görə. B-yə bir dənə bura plus atıblar. 5, 6, 7, 8, 9-dan biridir. 6 olmaz, çünki 6-ya üstəgəl qoymayıblar. 7 də olmaz. 6 ilə 7 deyilsə, 5, 8, 9-dan biridir. 5, 8, 9-dan. 8 də olmaz, cüt ədədlərə qoymayıblarsa, 5, 8, 9 qalmışdı. Yəni, ya 5, ya 9-dur. Ya 5, ya 9-dur. 5 də olmaz, burada üstəgəl qoymayıblar deyənə, deməli, B olur 9. A nədir? 5, 6, 7, 8, 9 və 3, 7. 3, 7-dən biridir. Bura 3-ə plus atmadıqlarına görə A ancaq 7-dir. Zaten R-ya da baxsaz, A ilə R eyni anlayışdır, görürsünüz. S qaldı. S 3, 5, 6-dan biridir. Bunlardan da biridirsə, ancaq 5 və 6 ola bilər. Plus 5 və 6 ola bilər. 6-ya üstəgəl qoymayıblar, deməli S ancaq 5-dir. Bir dənə qaldı Y. Y var ha, baxın, Y bilirəm ki 5, 6, 7, 8, 9 deyil. Düzdür, heç nə qoymayıblar.
Ya 1, ya 2, ya 3, ya 4'dür. 2 ilə 4 deyil, heç nə qoymayıblar. 1 ilə 3 qalıb. 3 də deyil, ancaq 1-dir. Zaten H-la Y görürsüz eyni xüsusiyyətə malik idi. Bu rəqəmləri tapdın. Əslində bu mahiyyətini bilsən çox rahat sual həll etmək olur. Bundan sonra hansı sözləri istəyir məndən? 88-ci sualda istəyir məndən asta sözünün hərflərini. Yəni A-mız neçədir? 7, S-mız 5, T-mız 3, A-mız 7. Bunları toplayırsan, ədədlərin cəmini tapında deyir. 10, 15, o da 7, 22. Cavab olur A bəndi. Bu oldu belə. İndi keçirəm növbəti suala. Bu dəfə isə bizdən nə istəyirlər? Tar sözü. Tar sözünü istəyirlərsə T-mız 3-dür, A-mız 7-dir, R-mız da 7-dir. Toplayırsan bunlar olur cavab 17. Cavab olur D bəndi. Bir dəfə isə istəyirlər hesab sözünü. Hesab sözü H-mız 1-dir. E-miz 4-dür. S-mız 5, A-mız 7, B-miz 9. 16, 21, o da 5, 26. Cavab da olur D bəndi. Növbəti suala baxırıq. Çox sadə suallardan biri də əslində, bax, görmək lazımdır. Bura fikir verin. M vur M, yəni M-in kvadratı bərabərdir N-in kubuna. Riyaziyyatda bu şərt ödəyən bir dənə ədəd var. 8-in kvadratı bərabərdir 4-ün kubuna. Çox, bitdi, getdi. Eyni olmaz ki, M-lə N bərabər ola bilməz, bax, fərqli hərflərdir. Heç nə. N üstəmir cavab olur 4. Həqiqətən, bax, qoysaz burada alınacaq. Bu 8-dir, bu 2, burada da yoxlaya bilərsiniz. Yəni 8-in kvadratı 4-ün kubuna bərabərdir. Bu qədər sadə. Növbəti suala baxırıq. Bu da çox rahat sualdır əslində. Bax, bilet kassasının qarşısında əllərində bidon, qovluq, çamadan və çanta olan 4 adam 4 fərqli şəhərə 4 fərqli məqsəd üçün gedirlər. Yazıram. Adamların adını yazıram. A, B, C, D. Bunu ayırırıq. Bura yazıram şəhərləri, hansı şəhərə gedirlər. Bura yazıram əldə nə var, əlində nə var. Burada yazıram nə üçün gedir, nə üçün gedirlər. İndi nə edirik? Baxıram ki, bax, sənədlərini qovluqda aparan A, deməli, A sənədlərini qovluqda aparır. A-nın əlində yəni qovluqdur. A Bakıya gedir, şəhəri Bakıdır. İmtahan vermək üçün. Deməli, A gedir imtahan üçün. Bal almaq üçün gedən B, deməli, B nə üçün gedir? Bal almaq üçün gedir. B-nin əlində bidon var. Əlində var bidon. Bilmirsən bir də hansı şəhərə gedir. Xasmaza gedən C, deməli, C Xasmaza gedir. Xasmaza gedən C-nin əlindəki çanta deyil. Çanta deyilsə əlində, onda çanta buradadır. Burada bir dənə baxırsınız şərtdə ki, bir dənə qalıb burada çamadan. Güzel. Yarışda iştirak etmək üçün D deməli yarış üçün gedir. Yarışda iştirak etmək üçün gedən D-nin getdiyi yer Qusar deyil. Bu Qusar deyilsə onda bu olur Qusar. Bura bir dənə şəhərlərdən baxırsan ki, Şabran qalıb. Burada qalıb toyda iştirak etmək üçün. Bitdi. Hər şey tapıldı. Xasmaza gedən əlindəki nədir? Birinci. Xasmaza gedən əlindəki çamadan. Cavab olur çamadan. Şabran gedən nə üçün gedir? Şabran gedən yarış üçün. Cavab olur 5. Yəni cavabım olur 3 və 5. Növbəti sual sahə və perimetrə aid sualdır. Şəkildə rənglənmiş sahəsi 48-dir ümumi bura. Ümumi fiqur isə 88 olarsa ABM-in cəmini tapın. Nə edirsən? Bax, məsələn, biz bir dənə bunu belə bir uzadaq xəttini. Buranın sahəsi nədir? Bax, buradan bura məsafəni 4 verib, buradan bura 10 verib. 4-ü 10-a vurursan nə olur? 40. Bax, bura ümumi 40-dır. Obşi fiqurun sahəsi 88 deyildi. Ümumi 88-dir, bura isə olur 40. 88-dən obşidən 40-ı çıxanda qalır 48. 88 ümumi idi, bura 40 idi. 88-dən 40 çıxma oldu 48. Bax, buranın sahəsi 48-dir, düzdürmü? Bura 48 isə, deməli, bu yarısı olur 24. Bax, buradan bura məsafəmiz. Bax, göy üçbucaq. Digər yarısı da olur 24. Deməli, ABM-in bu üçbucağın sahəsi 24-dür. İndi rənglənmiş isə 48 deyildi. Bura 24 isə, onda burada rənglənmiş 48 daxil ümumi. Burada olur 24. İndi bu arada bu özümüz bura nə idi bizdə? 40 idi buranın sahəsi. Bura 24 isə buranın sahəsi onda olur 16. Yəni sən bilirsən ki, bu 4-ün 4-dədir. Bax, bu ümumi kvadrat idi. Bunu isbat elədin. ABM-i necə tapırsan?
Bax, bura bizdə ümumi 10 deyil. Burada 4-dür axı. Ondan 4-ü çıxaram, bura qalar 6. Bura 6-dırsa demə burada 6-dır. Bura oldu 6. Bundan sonra. Bəs B-ninizi tapaq. Düzbucaqlı üçbucağın sahəsi kimi tapa bilərsən. Ya da ki, bax belə deyək də, bax. Bura ümumi 48 olmalı. N-ni vurursan uzunluğuna. A vurulsun B 48-dir. Bu 6-dırsa B olur 8. Heç nə, bu 6-dır, bu 8. Pifaqor teoremi ilə də bunu tapırsan. Yəni bax belə bir Pifaqor teoremi var idi ya. A, B, C. Bilirəm ki, A-nın kvadratı üstə gəl B-nin kvadratı C-nin kvadratına bərabərdir. Yəni 36 üstə gəl 64 nə verir? 100. 100 dənə də onun kvadratı. B də olur 10. Biraz həndəsə tipli sualdır. Bu 6, bu 8, bu da olur 10. Pifaqor ədədləridir onsuz da bunlar. 6, 8, 10-u toplayırsan cavabın olur 24. Növbəti sual. Fiqurlar 1-dən 9-a qədərdir. Təyin eləməlisən. Bax 1-dən 9-a rəqəmləri yazıram. 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9. Hansı rəqəm istifadə olunsa siləcəm. Bax, nə edərəm? Bax, bu qədər fiqur görürsən bundan yüngüldür. Onda mən bunlara minimum qiymətlər verirəm ki, çox bunlar yüngüldür axı. Sayları çoxdur, amma qiymətlər balaca olmalıdır. Təklif edirəm ki, bunlara 1 verək. Çünki bunların sayı daha çoxdur. Buna da minimum 2 verərik. Bunları toplayanda olur 4. 4-dən ağır nə var? Ancaq 5 var. Hələk qalsın. İndi bura 5 deyil. Bu 5-sə bu da 5-də eyni fiqurdur. İndi bura minimum nə verərəm? Bax bunlardan da ağır bu var axı. 5-dən sonra, deməli 1 ilə 2-ni istifadə etmişəm, ancaq 3-ü verərəm. 5 ilə 3-ün cəmi 8, minimum 9 ağır. Zaten 9-dan böyük ədəd ata bilmərəm. Deməli düz gedirik. 1-i, 2-ni, 3-ü və bir də 5-i silirsən. İndi bunlar nə olar? Bax bunlar ancaq 4 4 olar. Burada olar 8. Çünki digər rəqəmlər istifadə olunub. Əlində 6 7 9 yoxdur. Bilirsən ki, bu fiqurun nədir? Bu fiqurun 1-dir. Aha. Əlində qalıb 6 7. Ha bu arada 9 da istifadə olunub. 6 ilə 7 qalmayıb. Təbii ki, bura 7-dir, burada 6. Bitdi, getdi. Bu qədər sadə. Bunları indi tapmalısan ki, hansıdır? Bax bu qara üçbucağım 7-dir. Qara dairəm 6-dır. Boz üçbucağım 5-dir. Qara dairəm 8-dir və düzün ədədlər qiymətinin artması ardıcılığı ilə düzün. Azdan çoxa doğru düzməlisən. Qiymətinin artımı ilə azdan çoxa doğru. Ən az olan hansıdır? Bu. Yəni 3 nömrəli fiqur. Sonra hansıdır? 2 nömrəli fiqur. Sonra 1, ən böyük də 4 nömrəli fiqur. Olur 32 14. Sadə sualdır. Yəni rahat çətin sual deyil çox. Və sonuncu sualımız ABC fərqli natural ədədlərdir. Və hər biri 3-ə qalıqsız bölünür. 3-ə bölünən ədədlərdir. Uyğunluğu müəyyən edin. Bax, A vur, B vur, C 165-dən kiçikdir. Zaten sən bunların minimum qiymətlərini qoysan, bax 3-ə bölünən ədədlər hansılardır? 3, 6, 9. Zaten 3 vur 6 vur 9 eləyir 162. 165-dən kiçikdir. Yəni burada ədədlər ehtimalı bunlardır. Yəni A vur, B vur, C 165-dən kiçikdirsə və fərqli natural ədəddir və 3-ə bölünür. 3, 6, 9 ola bilər. 6, 9 falan götürsən aləm deyəcək. Minimum 3, 6, 9 götürürsənsə 162 eləyir də hasilləri. Burada A kvadrat çıx, C kvadrat 81 verir. Tamam olsun. Ehtimal ola bilər. Bir də belə bir şərt verir. Gəl baxaq. Deyir C 12-dir. Bax C 12 heç vaxt burada ola bilməz. Burada C 12 olsa bunlar əslində Pifaqor ədədlərdir. Bu 15 olur. Buradan tapırsan. 15-in kvadratından həqiqətən 12-in kvadratını çıxanda olur 81. Yəni bu düzdür yəni. C-nin 12 olma ehtimalı 2-dədir. Yəni A bəndi gedir 2-yə. 2-yə gedir A. Bax yazıram. 1, 2, 3. A getdi 2-yə. B-yə baxıram. A 81-dən böyükdür. Bax burada bu 3 aid olacaq. Çünki A 81 isə 81-in 4-cü dərəcədən kökü 3 verir. Yəni C-yə minimum 3 yazmalıyam. Onda A olur 81 minimum. Yəni onda A 81-ə bərabər də ola bilər. C 3 alınırdı zaten. Yəni bunlar hərəsi ayrı-ayrı sistemdir ya. Yəni 81-dən böyük olmalıdır. 81-dən kiçik olanda C başqa qiymət ala bilməz. C minimum 3 almalıdır. Bu 81-dən böyük 3 aiddir. Minimum A ilə C-nin cəmi 9-u zaten buradan görürsən 3-ün 6 minimum cəmi 9 verir. Bu 1 aiddir. A ilə C 27-dir. Bax 15-in 12-nin cəmi 27 eləyir. Bu 2 aiddir. Maksimum A ilə C-nin cəmi 15-dir. Bu da 1 aiddir. Bax. Çünki ona görə ki 9 ilə 6-nın maksimum götürsəm, yəni 15 eləyər də, bitdi.
1-ə C-yə, 2-ə A-D, 3-ə B. Biraz yəni bunlara çox takmayın da. Bir variantlardan yerinə qoyub hesablaya bilərsiniz. Bir dənə burada 3, 6, 9-u bilməlisən. Bir də bu Pifaqor ədədləri. Bitdi getdi. Bu da sınağın sonuncu sualının izahı idi. Bu tip videoların davamı üçün kanala abunə olmağı unutmayın. İmtahanda hər birinizə uğurlar arzulayıram. Sağ olun, salamat qalın.